sərhəddən kənar bu dəfə Qazaxıstanda. Da, nefti qaz. Bizdə bu əyalətdə sadəcə neft və qaz var. Torpaqlarımızda heç nə bitmir. Kənd təsərrüfatı məhsullarını kənardan gətiririk. Aktau'da inşa edilən Azərbaycana məxsus bu logistika mərkəzinin üstünlükləri nələr olacaq? Aktau şəhərindəki bu mərkəz Azərbaycan üçün eyni zamanda Orta Asiyaya açılan bir qapı rolunu oynayacaq. Burada öz məhsulunu gətirmiş sahibkar istədiyi nöqtəyə, istədiyi şəhərə məhsulunu asanlıqla vaqonlara yükləyib göndərə biləcək. Manqusta əyalətində fəaliyyət göstərən soydaşlarımız dənizdəki yük daşımalarında nəyin yaxşılaşdırılmasını istəyir? Elə gün olub ki, 25 gün dayanıb o məhsulu biz atmışıq, yəni heç istifadə edə bilməmişik. Hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. Sərhəddən kənarın daha bir buraxılışında sizinlə bərabərik. Bu dəfə sizə Qazaxıstanın Aktau şəhərində inşa edilən Azərbaycana məxsus logistika mərkəzindən bəhs edəcək. Bu bölgə həm Qazaxıstan, həm də Azərbaycan üçün xüsusi əhəmiyyət kəsb edir. Çünki Qazaxıstan neftinin təxminən 20% bu əyalətdən çıxarılır. Neft-qaz sənayesinin mərkəzlərindən sayılan Aktau eyni zamanda Azərbaycanın həm Qazaxıstan, həm də Orta Asiyaya açılan bir iqtisadi qapısı olacaq. Dəmirlər kəsilir, divarlar sulanır. Qazaxıstanın Aktau şəhərində Azərbaycana məxsus istehsalat və logistika mərkəzində son tamamlanma işləri sürətlə aparılır. Yüzdən çox fəhlə və usta onlara verilən tapşırıqları yerinə yetirir. Neçə aydır buradasınız? İkinci aydır. İkinci aydır. Siz? İkinci aydır burada. İkinci aydır. Hə. Əsas nə iş görürsünüz? Hansı işlə məsulsunuz? Əsas işlərimiz fasad işlərdir, çöl işləri. Mahta işləri, boya işləri, belə. Qapının üstünə yağış yağmamaq üçün bağlayırıq. Yəni, İçəri yağış vurmasın. Bəli, naves olunacaq. Belə təhlükəli deyil ki, düşməz ki oradan. Xeyr, xeyr. O, bərkidilir divara. 7-ci aydır ki. 7 aydır? Bəli. Maşallah. Bəli. Darıxmır siz ev üçün? Əlbəttə ki, darıxırıq. Niyə? Darıxırıq da. 7 ayda heç getmişsiniz, yoxsa elə 7 ayda? Hə, bəli, gitmiş. Amma burada bir xeyli iş görmüşsünüz. Bəli, əlbəttə ki. Burada nə olacaq? Burada Azersun Holding şirkətinin ambar olacaq, satış ambarı. Saatlıdan dediniz. Özümüz saatda yaşayırım. Yəni Saatlıdakı fermerlər də öz mallarını, yəni kənd təsərrüfatı məhsullarını bura, Qazaxıstana göndərə biləcək. Bəli, 100%. İstehsalat və logistika mərkəzinin inşasına dair razılıq Qəbələ rayonunda 2013-cü ildə Azərbaycan və Qazaxıstan prezidentlərinin Türk dilli dövlətlərin əməkdaşlıq şurasının 3-cü zirvə toplantısı çərçivəsində keçirilən görüş zamanı əldə edilib. Və 2014-cü ilin iyun ayında təməl atma mərasimi olub. Qısa müddət ərzində dövlətin maliyyə dəstəyi İqtisadiyyat və Sənaye Nazirliyinin təşkilatçılığı ilə Azersun Holding MMC tərəfindən 4,2 hektarlıq ərazidə belə bir mərkəz inşa edilib. Ну, в целом политика Bütövlükdə bizim liderlərin siyasəti odur ki, Azərbaycan və Qazaxıstan arasındakı dostluq münasibətləri qorunsun. Biz qardaş xalqlarıq, dərin tarixi köklərimiz var. Manqistau bölgəsi bu əlaqələrdə katalizator rolunu oynayır. Biz görürük ki, iqtisadi əlaqələrdə inkişaf müşahidə edilir. 8 Azərbaycan investoru burada işləyir, əmlak bazarında təmsil olunurlar, binalar inşa edilir, transformator zavodu Azərbaycanlılara məxsusdur. Aktau'da biz 3-cü liman olan Koreni inşa edirik. Biz daşmaların artırılmasında maraqlıyıq. Proyekt kompaniya Azersun также мы поддерживаем и сопровождаем. Azersun'un layihəsini biz də dəstəkləyirik. Buradan Qazaxıstan, Orta Asiya və Sibir istiqamətində məhsullar daşınacaq. Logistika mərkəzi iki ölkə arasında mal dövriyyəsini də artıracaq. Ümumiyyətlə, Qazaxıstan arasında çox maraqlı və əlverişli investisiya mühiti mövcuddur. Xarici şirkətlər fəaliyyət göstərir və sayı da daim artmaqdadır. Bilirsiniz ki, Manqistau vilayətində, yəni Aktau şəhərin yaxınlığında xüsusi iqtisadi zona, Morport Aktau adlı xüsusi iqtisadi zona yaradılıbdır. O iqtisadi zonun vergilərdən azaddır və orada qurulan istehsal müəssisələri müəyyən imtiyazlara malikdir və o baxımdan da həm Azərbaycan şirkətləri, həm də digər dövlətlərin investorları çox böyük maraq göstərməkdədir.
Logistika mərkəzi 4365 kvadrat metr quru, 4365 kvadrat metr soyuq ambarlardan ibarətdir. Kənd təsərrüfatı və digər qida məhsullarının saxlanması və satışını təmin edəcək logistika mərkəzi yaxın zamanda fəaliyyətə başlayacaq. Bura sahibkarlara, xüsusilə də ixracatçılara bir sıra üstünlüklər təqdim edir. Biznesmenler öğrenecekler, bazara bakacaklar, görecekler hangi mala talebat var. Bunun ahırı kent tasarrufatıdır. Hem ekecekler, hem ekincilerle şerik olacaklar, hem ekini geliştirecekler. Bu çok uğurlu ve bereketli bir işti. Yani emek isteyen işti. Topraktan, tarladan mehsul çıkardır, özde helal, helal paradır. Götürüp karışta satıp parasını kiri ülkeye getirecek ve o ilgili zahmet çeken kişilere bunu dağıtacaklar. Yalnız zamanla bura çok gelişecek. Ben onu hesap ederim ki Azerbaycan'a çok büyük uğuru olacak. Bu şahsen Cenab-ı Prezident'in teşebbüsüdür. Bu işte bizim maksadımız Azerbaycan biznesmenleri, Azerbaycan kentlisi, Azerbaycan mahsulunun İhracata açılmasıdır. Biz bunu eləsək, özümüz de kendimizle hoşhal olarak ki biz bu işi görmüşük. Coğrafi baxımdan Aktau ve Mangistau vilayeti Azerbaycan için Kazakistan'ın en yakın bölgesidir. Bu bölge ile hele Sovet döneminden başlayarak bere ve her gün hava təyyarə əlaqəsi mövcuddur ve bu cür logistik əlaqələrin, logistik imkanların olmasıyla bağlı Kazakistan'ın qərb bölgeleri Azerbaycan için Kazakistan'ın kapısı rolunu oynuyor. Əksər insanları belə bir sual düşündürürdü. Nəyə görə Kazakistan? Çünkü 17 milyon əhalisi ve 2,7 milyon kvadrat kilometre ərazisi olan Kazakistan, Avropa ve Asiya arasında ticaret körpüsü rolunu oynayır. Zəngin təbii ehtiyatlara malik Kazakistan bazarına girmekle Avrasiya Gömrük İttifaqı ölkələrinə sərbəst çıxış imkanı da elde etmək mümkündür. Bu məkan eyni zamanda Azərbaycanda qeyri-neft sektorunun inkişafına, ülkemizin transit ve ihraç imkanlarının genişlendirilmesine hizmet edecek. Ülkenin harici ticaretin statistikasını tahlil ederken biz görürük ki geri neft ihracın strukturunda təxminən yarısı kent təsarifatı məhsulları təşkil edir. Digər hissəsi sənaye məhsullarıdır. Ülkə başçısının tapşırığı ilə təkmil bir mexanizm hazırlanır. Bu mexanizm hazırlanan sonra müvafiq qaydada hökumətlər razılaşdırılıb, fəaliyyətə başlayacaqdır və inanırıq ki, bu yeni mexanizm ölkədən qeyri-neft məhsulların ixracının xüsusilə artırması üçün geniş imkanlar yaradacaqdır. Bu mərkəz Azərbaycan dövlətinin vəsaiti hesabına inşa edilən xaricdəki ilk logistika mərkəzidir. Söhbət Qazaxıstanın Aktau şəhərindən gedir. Təbii ki, işlerin büyük əksəriyyəti başa çatdırılıb ve bir neçə haftaya işler tamamıyla yekunlaşacak ve sahibkarların ixtiyarına veriləcək. Aktau'ya en yakın şehir bu radiusda paytaxt Bakıdır. Məsafə cəmi təxminən 450 kilometrdir. Azersun Logistika Mərkəzi əsasən iki hissedən ibarətdir. Bizim hal-hazırda olduğumuz hissə quru yüklər üçün nəzərdə tutulan hissədir və gördüyünüz bəli bu durduğumuz dayandığımız yer hal-hazırda məsələn burada kartofdur, soğandır. Xeyr, burası nə saxlanır? Hissəsi deyil. Burası daha çox yəni ərzaq məhsulları olacaq. Yəni konserv məhsullarıdır. Yəni qablaşdırılmış bəli konserv məhsulları. Yağlar ola bilər burada. Yağlardır, salfet kalardır, ondan sonra çay məhsullarıdır. Və ümumiyyətlə yəni paketlənmiş hər bir məhsul burada asanlıqla saxlamaq olar. Bəli, bəli. Ən böyük demək ambarınız budur. Bəli. Logistika mərkəzinin ikinci hissəsi isə soyuq depolardan ibarətdir.
4 büyük kamera mövcuddur. Bu daha çok sıfırdan mənfi 30-38 dereceye kadar yani et məhsullarını saxlama imkanı verir ve hem regionda belə deyim, heyvanlarla məşhur olan sahibkarlar heyvanı tamamilə doğrudur. Kəsib bələlərə yükləyib göndərə bilər. Ya da yükləyib göndərə bilər. Burada onları yani dondurub, soyudub, dondurub və Qazaxıstanın qərb regionlarına göndərmə imkanımız vardır. Hal-hazırda Aktau şəhərinin özündə belə bir logistika mərkəzi varmı? Yəni sahibkar malını gətirib qoyacaq, saxlayacaq, daha sonra da istədiyi vaxt götürəcək. Belə bir mərkəz varmı burada? Belə bir mərkəz nəinki Aktau'da, biz əminliklə deyə bilərik ki, Qazaxıstanda belə, yəni müasir, bu cür müasir və know-how tətbiq olunmuş belə bir logistika mərkəzinə rast gəlinmir. Bu bir ilkdir. Bu bir ilkdir və bizim yani burada 16 kameramız var ki burada biz yani oksijenin yani sıfır derecesine indirme imkanımız var ki bu da hemen kameralarda saklanılan meyvenin yani öz təbiini, təbii xüsusiyyətlərini bəli itirməməkdə özünü büruzə verəcək. Aktau şəhərindəki liman Manqustau bölgəsində yerləşir. Qazaxıstanın yeganə dəniz limanı buradadır. Bu ölkədən dəniz yoluyla istənilən istiqamətə daşınan yüklər məhz buradan həyata keçirilir. Şərqdən qərbə, şimaldan cənuba və ya əks istiqamətdə yüklərin daşınmasında Aktau limanı əhəmiyyətli funksiyaya malikdir. Aktau şəhərindəki bu mərkəz Azərbaycan üçün eyni zamanda Orta Asiyaya açılan bir qapı rolunu oynayacaq. Çünki bu bölgədə, Aktau bölgəsində, bu vilayətdə torpaqlar o qədər də münbit deyil. Eyni zamanda suvarma suları ilə bağlı ciddi problemlər mövcuddur. Məhz buna görə də əhalinin kənd təsərrüfatı məhsullarına olan tələbatı Azərbaycandan gətiriləcək məhsullar hesabına qarşılanacaq. Logistika mərkəzinin, Azərbaycana məxsus bu logistika mərkəzinin əsas üstünlüklərindən biri də ondan ibarətdir ki, mərkəzin içərisinə qədər dəmir yolu xətləri çəkilib. Yəni burada öz məhsulunu gətirmiş sahibkar istədiyi nöqtəyə, istədiyi şəhərə məhsulunu asanlıqla vaqonlara yükləyib göndərə biləcək. Qazaxıstan bildiyiniz kimi çox böyük ölkədir. Dünyanın 9-cu ərazisinə görə böyük bir ölkədir. Və bu iqlim şəraitinə görə coğrafi məsələlərlə bağlı bir sıra bölgələrində kənd təsərrüfatı inkişaf etməyib və heç istiqamət etməsi deyil. Çünki misal üçün Manqustau vilayəti 160 min kvadrat kilometrdir. Təxminən 2 dəfə Azərbaycan ərazisindən böyükdür. Burada su problemi mövcuddur. Əhalinin istifadə etdiyi su dəniz suyudur. Onlar dəniz suyu təmizlənir, istifadə edir. Və aydın məsələdir ki, dəniz suyuna kənd təsərrüfatını inkişaf etdirmək mümkün deyil. Ondan başqa Qazaxıstan bir sıra bölgələri sərt iqlim şəraitində vəziyyətində yerləşiblər və orada bu səbəbdən kənd təsərrüfatını inkişaf etdirmək mümkün deyil. Bu cür faktorları nəzərə aldıqda biz əminliklə deyə bilərik ki, Azərbaycan dövlətinin məhz iqtisadi sahədəki bu siyasəti, yəni Azərbaycan istehsalçılarının satış yerlərinin satış ölkələrində yaradılması və Aktau'da belə bir şey, belə bir logistik mərkəzin yaradılması bu 1 illik, 2 illik qısa gələcək, yaxın gələcək üçün bir layihə deyil, bu uzun müddətli və daimi bir iqtisadi layihədir. Da, neft və qaz. Burada sadəcə neft və qaz var. Kənd təsərrüfatı məhsulu yetişmir. Yerli insanların yaxşı pulu var. Alıcılıq qabiliyyəti yaxşıdır. Bu layihəni dəstəkləyirəm. Kələm, kartof alacağıq. Azərbaycan məhsullarını bəyənirik. Конечно, будут покупать. У нас уже есть тут азербайджанские продукты. Əlbəttə ki, insanlar alacaqlar. Burada onsuz da Azərbaycandan gətirilən məhsullar var. Bu logistika mərkəzinin açılması ilə qiymətlərin ucuzlaşacağı gözlənilir. Rəqabət yaranacaq. Bu da yerli xalqa sərf edəcək. Bu bölgəyə əsasən İran, Özbəkistan və Azərbaycandan məhsullar gətirilir. Мы единственная область Казахстана, где есть морские порты. Qazaxıstanın Xəzər dənizinə sərhəd olan digər ərazilərində dərinliyi 1-2 metrdir. Orada bu infrastrukturu qurmaq çətindir. Ona görə də bütün limanlar Manqustau vilayətindədir. Çinlə iş görən azərbaycanlı sahibkarlar bizim Aktau'dakı limanlardan bir mərkəz kimi istifadə edə bilər. Bizim bu yer Qazaxıstanın ən yüksək gəlirli mərkəzlərindən sayılır. Buradakı iqtisadiyyatın 90% neftdən asılıdır.
Qazaxıstanda əhalinin ən yüksək artımı da buradadır. Digər bölgələrdən bura miqrant axını var. Neft sənayesində müxtəlif xidmətlərin göstərilməsi ilə bağlı Azərbaycan şirkətləri də burada müəyyən işlər görə bilərlər. Onu da qeyd etmək istərdim ki, turizm də bəzi sahibkarlar üçün cəlb edici ola bilər. Bizim gözəl dəniz sahillərimiz var. Yeni istifadəyə verilən 988 kilometr uzunluğundakı Beyneo, Jezkazgan, Arkalık, Şubargöz dəmir yolu xətti şərqdən qərbə və şimaldan cənubu olan yük daşımaların yollarını bir xeyli qısaldı. Bu da bölgədə iqtisadi fəallığı artırıb. Çindən Avropaya ya da Çindən Rusiya istiqamətində bütün Trans-Qazaxıstan nəqliyyat koridorlarının tranzit potensialını genişləndirib. Eyni zamanda Aktau şəhəri üzərindən Qazaxıstan, Türkmenistan, İran dəmir yolu xəttinə qoşulmaqla Fars körfəzi ölkələrinə asanlıqla çıxış imkanı əldə etmək də mümkündür. Товарообороты между Китаем и Европой идет через морским путем. Статистикая эсасен Чиннен Европе гиден юклерин 99% дениз yolu ile taşınır. Bizim hükümet ise bu yüklerin demir yolu ile taşınmasını məqsəd koyup. Biz transit yüklerinin Xəzər dənizi üzerinden taşınması üzerinde düşünürük. Bakı Tiflis Qars demir yolu xətti istifadəyə verilenden sonra Aktaunun əhəmiyyəti daha da artacak. Azərbaycan tərəfi de bu daşımalardan gəlir götürəcək. Как вы знаете, уже мы проложили железную дорогу. Biz Aktaudan Türkmenistan'a yeni demir yolu xətti çəkdik. Bu da bizə Fars körfəzinə çıxmağa imkan verir. Avtomobil yolları genişləndirilir. Logistika mərkəzi üçün lazım olan infrastruktur hazırlanıb. Bizdə xüsusən kənd təsərrüfatı məhsullarının istehsalında qıtlıq yaşanır. Bura daxil olan məhsullar digər ölkələrə də asanlıqla göndərilə biləcək. Logistiku они здесь в Актау, потому что это уникальный проект. Bu unikal layihədir. Bu əyalətdə 90%-dən də çox qida məhsulları kənardan gətirilir. Buna görə də logistika mərkəzinin burada inşa edilməsi çox böyük əhəmiyyət kəsb edir. Həm iş yerləri açılacaq, həm də insanların tələbatları qarşılanacaq. Statistika və последние исследования говорят о том, что регион развивается. Statistika göstərir ki, bu bölgə inkişaf edir, əhalinin sayı artır. İnsanlar burada hər bir xarici ölkə kimi Azərbaycan sərmayəsini də alqışlayırlar. Aktauda şəhər mərkəzindən 20-25 kilometr uzaqlıqda yerləşən bu xüsusi iqtisadi bölgənin bir sıra üstünlükləri var. Məqsəd sahibkarların cəlb edilməsi, onlara əlverişli imkanların yaradılması və bölgənin iqtisadi inkişafıdır. Əsas hədəflərdən biri də bu bölgənin məhsul təhlükəsizliyini təmin etməkdir. Потому что ничего не растёт. Burada heç nə yetişmir. Ona görə də gətirilən məhsullar asanlıqla satılacaq. Burada meyvələr bahadır. Qışda qiymətlər daha yüksək olur. Neçə ildir Aktaudasınız? 15 ildir. 15 ildir. 15 il əvvəllə indi Aktauda nə dəyişdi? Yəni ciddi bir dəyişiklik var mı bu bölgədə, bu şəhərdə? Çox böyük dəyişikliklər var. Dövlətin, məsəl üçün, vətəndaşlara dəstəyi çox böyükdür. Biznesə qarşı çox dəstəklər verir. Yəni, şərait yaradır. Bütün işinə əlaqədar, istehsala çox köməkli eləyirlər. Məsəl üçün, çox az aşağı kreditlər verirlər. İndi burada Aktauda Azərbaycan tərəfindən logistika mərkəzi inşa edilir və bir neçə həftəyə açılacaq, yaxın zamanda açılacaq. Və təbii ki, Azərbaycan daha çox həm də kənd təsərrüfatından məşhur olan bir ölkədir. Bu bölgəyə, məsələn, Qazaxıstanın qərbinə nə satmaq olar? Yəni Azərbaycanlı iş adamlarına, kəndçilərinə, fermerlərə nə tövsiyə edərdiniz? Yəni burada yaxşı nə satmaq olar? Nəyin bazarı var yaxşı burada? Buranın özün istehsal olmadığı üçün, məsələn, Azərbaycan bütün məhsulları burada çox tanınır, gedir, meyvə tərəvəzidir. Məsələn, öncədən biz toyuq idi, yumurtadır, belə bir şeylər olur. Kənd yumurtası belə burada satılır. Evet, o vaxtlar. Çalışırıq ki, sizin məhsulları alaq. Dadlı olur, bəzən də bizi aldadırlar. Gəlirik deyirlər ki, Azərbaycanındır. Amma digər xarici ölkədən gətirilib. Azərbaycan meyvələrini evimizdə hər kəs bəyənir. Müştərilərin əksəriyyəti bu mərkəzə gələrək Azərbaycan alması almaq istəyir. Smerenka növü çox faydalıdır və burada çox sevilir. Və əlbəttə ki, Azərbaycanları. Təxminən 450 tengedən dollara çevirdiyimizə 1 dollar yarım. 1 manat yarım. 1 manat yarım, bəli. 1 manat yarıma təklif edilir. Əslində, Azərbaycanda da haradasa 1 manatdır. Burada isə 1 manat yarım yaxşı qiymətdir. Polşadan gətirilmiş göbələklərdir. Təxminən qiyməti 1250 tengedən təklif edilir. Feyxua yenə Azərbaycanın cənub bölgəsində ən çox yetişən məhsullardan biridir. Bu da yerli qiymətlərlə təxminən 1000 tengedən təklif edilir. Üzümlər
yerlər var, yine diğer müxtəlif kənd təsərrüfatı məhsullarını görmək mümkündür. Так, айванна сейчас Грузии. А это? Buradakı heyvanı Gürcüstandan, mandarini Türkiyədən, almanı Moldova'dan, bəzilərini isə Azərbaycandan gətirmişik. Nar da sizin ölkəyə məxsusdur. Armud isə Argentinadan gətirilib. Alıcılar adətən meyvənin dadı və hansı ölkədən gətirildiyi ilə maraqlanırlar. Bəziləri dadlı almaq xoşlayır, bəziləri turş. Əksəriyyət Qazaxıstana yaxın ölkələrdən gətirilmiş məhsullara üstünlük verirlər. Argentinadan gətirilmiş armud. Armud. Tələbat. Yəni, təbii ki, hər ölkənin bir çox məhsullarına tələbat var. Məsələn, oradan gələn armudu neçəyə alırsınız? 0.40. 40 sent oradakı yerindəki. 40 senti, amma artıq gəlib bizə bura gömürüyüsüz. Gəlir 90 sent və ya 1 dollara gəlib çıxır. Yəni, Azərbaycan məhsulları nə qədər dadlı olsa da, yəni, vid cəhətdən bir də qablaşdırma da çox zəifdir. Yəni, görüntü gözə xoş olma. Bəli, görüntü xoş olma. Yəni ki, o da düzgün, bəli, düzgün qulluq lazımdır və Azərbaycan qablaşdırma çox zəifdir. Yəni, biz Azərbaycandan məhsul gətiririk. Azərbaycanda qablaşdırma problemi var. Biz qutunu axtarırıq, tapa bilmirik. 16 əyalət olan Qazaxıstan 2014-cü ildə 81,7 milyon ton neft hasil edib. Bunun 76 milyonu quru və dəniz yolu ilə ixrac edilib. Çıxarılan neftin 19 milyon tonu Manqusta əyalətinin payına düşür. Aktauda indi ticarətin strukturu dəyişir. Bölgənin iqtisadi əhəmiyyəti artdığından artıq 4 ölkənin, Azərbaycan, Türkiyə, İran və Türkmənistanın konsulluqları fəaliyyət göstərir. Bu bölgədə Azərbaycan məhsullarına çox böyük tələbat var, lakin sahibkarları narahat edən bir sıra məqamlar da var. Əgər gəmidə rentabelliyi olsa, ən sərfəli yol gəmidir. Çünki oradan çıxmaqla bura gəlmək bir sutka çəkmir. Məsələn, gəmi ilə malınızı göndərəndə bilirsinizmi ki, məsələn, gəmi həftənin 3-cü günü saat 5-də hərəkət edəcək. Dəqiq qrafik varmı, yoxsa dəqiq qrafik yoxdur? Yox, dəqiq qrafik yoxdur. Amma xarab olan məhsullar var və buna görə də belə bunu seçmək istəmirsiniz. Elə gün olur ki, məhsul 20 saata gəlib çıxır bura. Elə gün olur ki, 5 gün, 10 gün dayanır. Elə gün olub ki, 25 gün dayanıb o məhsulu biz atmışıq, yəni istifadə edə bilməmişik. Məsələn, gəmi ilə malınızı göndərəndə, məsələn, bir yük maşını nə qədər ödəyirsiniz, nə qədər pula gəlir? Bu tərəfdən o tərəfə ucuzdur, 1300-1200 dollar civarında. O tərəfdən bu tərəfə, Bakıdan Aktau'a. Bakıdan Aktau'ya neçədir? Hərdəsə 1500-1600 dollar biletin qiymətidir. Digər bir məqam, məsələn, avtomobil yolu ilə hərəkət eləyəndə, Rusiya istiqamətindən gələndə xərcləriniz nə qədər az olur? Rusiya üzərindən biz gələndə xərclərimiz bir 30-40% aşağı düşür. Gəmiçilikdə yəni iki cür daşıma var. Var, məsələn, öz maşınını gəmiyə qoyursan, göndərirsən Aktau'a. Bu, əlbəttə, həmişə baha olub, baha olacaq. Amma bir də var, məsələn, vagonlarla, vagonları gəmiyə qoyub. O, daha mənə gəlir, o variant daha düzgün olacaq və ucuz olacaq. Balansında 288 gəmi və 13 bərəsi olan Xəzər Dəniz Gəmiçiliyi Qapalı Zəhmdar Cəmiyyətinin sədri Rauf Vəliyev isə hesab edir ki, əsas daşımaçılıq bərə ilə aparılacaq. Gündəlikdə duran məsələlərdən biri də tariflərin aşağı salınmasıdır. Tez xarab olan məhsullara isə üstünlük veriləcək. Əgər Türkmən başlayaq, biz 9600 vagon aparıb, təxmini 9500 qaytarmışıqsa, bu demək ki, biz dolu gedib, dolu qaytmışıq. Amma Aktau'ya 3650 vagon aparmışıq, geri qaydında 2500 getirmişik. Yəni bu nə deməkdir? Geri qaydında boş qaydır. Və bu da hamısı təsir olsun ki, qiymətə təsir edən şeydir. Amma inşallah bu Aktau'da açılan bu İstehsal və Logistika Mərkəzinin açılması hesabına bizim bu görülən tədbirlər hesabına ki, biznesmenlər bilsə ki, hə, burada artıq davamlı xət var, hər həftənin ikinci, üçüncü günü bərə yola düşür, beşinci bazar günü geri qayıdır, yeganə bura təsir edən amil ola bilər hava məsələsi, başqa ikinci bir yəni şərt qoyula bilməz, yəni mənim hər hansı bir gəmimiz xarab olsa belə onu əvəz eləməyə gəmimiz var. Yəni, burada çox ki, bu proses qoyulacaq ki, biz hətta hazırıq, mən cənab nazirəm, dünən məruz elədim, 2 ay, 3 ay, 6 ay yarım boş gedib gəlməyə. 1 il yarım boş gedib gəlməyə. Amma biz görməliyik ki, bunun nəticəsi olaraq, inşallah bizdə gələcəkdə bu sayədə bir
artım olacaq. Əslində Qazaxstanın milli valyutası olan tengenin taleyi bu bölgədəki ticarətə də birbaşa təsir edəcək amillərdəndir. Son 3-4 ay ərzində Qazaxstan valyutası 2 dəfə dəyər itirib. Əvvəllər 1 dollar 150 tengeyə satılırdısa, indi bu rəqəm 310-a yüksəlib. Bu isə əhalinin alıcılıq qabiliyyətinə mənfi təsir edir. Qazaxstan Mərkəzi Bankı milli valyutanın kursunu inzibati rıçaqlardan istifadə etməklə qorumaqda, sərbəst bazara müdaxilə etməkdə o qədər də maraqlı deyil. Yəni, yaxın aylarda tenge dollar kursu yenidən dəyişə bilər. Hər şeydən əvvəl tengenin kursu xarici amillərdən asılıdır, enerji daşıyıcılarından. Əgər dolların bir barelə 20 dollara düşsə, o zaman tenge daha da ucuzlaşacaq. Ola bilsin ki, kurs 400-500 tengeyə qədər yüksəlsin. Belə risk var. Mənə görə, Mərkəzi Bank dollardan asılılığı müəyyən qədər azaltmalıdır. Bunu eləməsək, yenə də neftin qiymətindən asılı olacaq. Neftdən və dollardan asılılıq minimuma endirilməlidir. Qiymətlərin bağlaşmasına görə, hökumət maaşları və təqaüdlərə 2016-cı ildə 10-15% artıracaq. Bu da müəyyən qədər istehlak bazarının böyüməsinə öz töhfəsini verəcək. Tenginin dəyərdən düşməsi xarici sahibkarlar üçün qısa müddətli narahatlıq yarada bilər. Amma uzun müddətli perspektivdə belə risklər azdır. Çünki ölkənin zəngin yeraltı və yerüstü sərvətləri iqtisadi göstəriciləri yaxşılaşdırmağa böyük imkanlar verir. Okullar 34 bank Qazaxstanda. Qazaxstanda 34 bank fəaliyyət göstərir. Əksəriyyəti özəl banklardır. Dövlət banklar burada kiçik və orta həcmli sahibkarlara çox böyük dəstək verilir. Hər ay 4-5% bu sahibkarların inkişaf dərəcəsi var. Gömrülər açıqdır. Yəni dövlətin rüsumunun önündə gətir nə istəsən sat. Hər kəs üçün. Yəni istəyir Qazaxstan vətəndaşı olsun ya da digər əcnəbi sahibkar. Fərqi yoxdur. Bu Azərbaycanlıdır, o rusdur, fərqi yoxdur. Bütün kim nəyə var gətirib rahat sata bilər. Aktauda ən yaxşı pul gətirən nədir məsələn? Məsələn ilk 3-də, ilk 5-də nəyi sıralamaq olar? İndi ticarət sir sayılsa da, sayılmasa da belə. Yox, Aktauda belə baxanda burada mən yaşayıram, mən hər şeydən pul gətirmək olur. O qədər bərəkət. Yəni bərəkətli bir yerdir. Yəni ürəyin, ağlın var, şun varsa, yəni bazarın varsa gecək pul gətirmək. Deyirlər ki, Aktauda bu bölgədə pul var, məhsul çox azdır. Məhsul qıtlığı olur bəzən. Burada olan məsələn alış satış Qazaxstan başqa bölgələrində yoxdur. Məsələn burada xaricilər, məsələn neftiyanliklər, məsələn maaşlar çox yüksək olduğuna görə, məsələn, uzun deyilən bir yer var, o qədər maaşlar yüksəkdir ki, hər kəs yeyir. Burada kimsə, məsələn, evində yemək pişirməz. Hər kəs restoranlarda. Axşam gedir, bütün yer dolu. Evdə yemək pişirməz. Evdə yemək pişirməz. O da maaş yaxşıdır, ona görə. Bu əyalət Qazaxstanın ən sürətlə inkişaf edən bölgələrindən biridir. Bunun əsas səbəblərindən biri neft-qazla bağlı olsa da, digər səbəblərdən biri də ərazinin Xəzər dənizinin sahilində yerləşməsidir. Çünki xüsusən yay aylarında bu bölgədə turist əlindən tərpənmək olmur. Həm yaxın bölgələrdən, həm də digər dövlətlərdən Aktau şəhərinə ciddi bir axın var. Logistika mərkəzinin açılması ilə Aktau ilə Bakı arasında əlaqələr daha da güclənəcək. Bakıdan Aktau'ya hər gün təyyarə səfərlərinin olması da əslində bu bölgə ilə olan iqtisadi bağlardan xəbər verir. Həm Qazaxstanda yaşayan 150 mindən çox soydaşlarımız, həm də iş adamları rahatlıqla Xəzərin digər sahilinə səyahət edə bilirlər. Çünki təyyarə ilə Bakını Aktau'dan cəmi 1 saatlıq vaxt ayırır. Qeyd edim ki, Azərbaycan Hava Yollarının Azal Miles bonus proqramı mövcuddur. Mənim bütün səyahətlərim bu kartda toplanır. Millər üzrə kartın cari balansını isə internet vasitəsilə saytda vaxt itirmədən yoxlamaq olar. Və beləliklə, daha bir proqramımızın sonuna gəlib çatdıq. Növbəti proqramda görüşənə dək sağ olun.